Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bakının bəzi məktəblərində rəhbərlik tərəfindən şagirdlərə aprel ayının 15-dən itibarən dərsə məktəb tərəfindən müəyyən olunmuş geyim formasında gəlmələri ilə bağlı göstəriş verilib. Biqaz xəbər verir ki, bu barədə Qafqaz Info'ya valideynlər müraciət ediblər. Onlar bildirirlər ki, tədris ilinin sonuna dək şagirdlərə yeni geyim formaları ilə yanaşı əvvəlki məktəbli formalarından istifadəyə icazə verilirdi. Lakin qəfildən verilən bu qərar onlarda narahatlıq yaradıb. Məsələ ilə əlaqədar Bakı şəhəri üzrə təhsil idarəsi ilə əlaqə saxladıq. Qurumdan sorğumuza cavab olaraq bildirildi ki, 2022-2023-cü tədris ili üçün yeni məktəbli formalarının alınması könüllülük əsasında tənzimlənir. Şagirdlər ötən tədris ilindəki məktəbli geyimlərindən də istifadə edə bilər və ya sadəcə ağ köynək, qara şalvarda gələ bilər. Qeyd olunan məsələ ilə bağlı valideynləri maraqlandıran hər hansı sual olarsa, Bakı şəhəri üzrə təhsil idarəsinin 146 bir çağırış mərkəzi vasitəsilə anonim olmadan məlumat vermələri xahiş olunur. Qeyd edək ki, Elm və Təhsil Naziri Emin Əmrullayev tədris ilinin əvvəlində yeni geyim formalarının məcburi olmayacağını açıqlamışdı. Onun sözlərinə görə artıq növbəti tədris ilindən etibarən yeni məktəbli formalarının tədbiqinə başlanılacaq. Bu qərar 2022-2023 tədris ilindən tədbiq edilir. Hazırda istifadə olan geyim formaları 2022-2023 tədris ilinin sonuna dək tədbiq edilə bilər.